Yaxşı, elə isə davamiyyət yoxlayıq. Yüz75-ci qrupdan başlayaq. Əliyeva Nərmin. Burada. Tuzadə Nərmin. Burada. Yana. Burada. Ay. Burada. Leyla. Burada. Bilge. Burada. Dugar. Burada. Şahane. Ne? Burada. Gülşat. Ülviye. Hadide. Burada. Aylar. Burada. Kurbanova. Ben de buradayım. Həsənova Gülşat. Kurbanova Nermin. Şəbnəm. Aytaz Süleymanova. Burada. Aytan. Burada. Aynur. Burada. Demek hazırda dərsdə olmayanlar 175-ci qrupdan. İlhan, Şahanə, Ülviyə, Qurbanova Nərmin və Şəbnəm. Müəllim. İlhan dərsdə. Buradayım müəllim. Səsim açılmırdı bayaq. Demek İlhan burada. Qeyd elədi. 176-cı qrup. Burada. Rəhimə. Burada. Bir saniye. Rəhimə. Burada. Yukarı. Çekin. Burada. Zeyda. Burada. Bir de zahmet olmasın. İlgar. Sesi tam gelmiyor prosto. Maratonda. Aysun. Burada. Osman. Burada. Aysel. Burada. Davidan. Burada. Evet. Püstel. Burada. Mehriban. Burada. Sabah. Burada. Tamam. Burada. Rana. Burada. Var. Burada. Tamam. Burada. Ayda. Burada. Gülüsüm. Burada. Sema. Burada. Şıxmayıl. Lale. Burada. Burada.
Ben kimdi? Şuh İsmail. Bəli, müəllim, həm Şuh İsmail idi, həm də mən. Saray. Burada. Demək, dərsi hal-hazırda iştirak eləmir. Xanlarova Humay və Əliyeva Cüneyt. Müəllim, mən Amil Əkbər, bayaq seminarda var idim. Burada da yəqin ki, adım lazım oldu. Müəllim, ...75'den Ülgü'yə qeyd edildi. Bəli. Tamam, sizin soyadınız Ələkbərov oldu, hə? Bəli, mənim Əkbərov Amil. Yaxşı keçək 177-ci qrupa. Ha, demək, dərsdə iştirak edənlərdə dedik. Nigar 177-dən. Burada. Arzu. Burada. Cüneyt. Burada. Günlar. Qəmbərli Günlar. Aynur Hüseynova. Burada. Mədinə. Burada. Burada. Əli Bayna. Burada. Əli. Burada. Bey. Burada. Bahə. Burada. Yeşe. Burada. Nermin Alxasova. Burada. Buradayım. Yeşe Figan. Burada. Şaka. Burada. Nermin Babaşova. Burada. Ayşat. Burada. Tamirə, Məmmədova Tamirə. Buradayım, müəllim. Onova Nermin. Burada. Əliyeva Aynur. Burada, müəllim. Qarıl Samirə. Burada. İlkin. Burada. Mən 177-dən... Aysel Əmrahova və Əliyeva Günel. Ay, yox, bunlar 176-cı qrup. 177-dən hamı buradadır. Yaxşı, elə isə mühazirəmizə başlayaq. Demək, biz bu bugünə qədər keçdiyimiz dinə aid olan mühazirələrdə ilk növbədə dinin mahiyyəti haqqında, mənşəyi haqqında müasir dünyada belə deyək, dinin necə qiymətləndirilməsi barəsində danışdıq. Bugünkü dərs və ondan sonra isə dünya dinlərini iki əsas qrupa böldük, bildirdik ki, onlardan bir hissəsi dünyəvi dinlərdir, bir hissəsi isə milli dinlərdir. Və bu bölgədən sonra üç əsas dünyəvi din, buddizm, İslam və xristiyanlıq haqqında geniş şəkildə bəhs edirik. Keçən mövzumuzda isə artıq milli dinlər haqqında danışmağa başladıq və üç əsas, daha doğrusu iki əsas milli din barəsində bəhs edirik bizim üçün önəmli olan. Bunlar səsim aydın şəkildə gəlir, qırılma yoxdur ki. Xeyr, müəllim. Bunlar buddizm, bunlar zərdüştlük və o cümlədən də Yahudi dinləri idi. Və bugünkü mövzumuzda isə biz artıq digər milli dinlər haqqında danışacağıq. Yəni, əlbəttə, hamısı haqqında danışmaq mümkün deyil. Dünyada 4500-dən çox din var. Biz sadəcə olaraq dünyada daha geniş yayılmış və yaxud da ki, o cümlədən güclü dövlətlərin, yəni dünya iqtisadi siyasi arenasında hökmran olan dövlətlərin dinləri haqqında danışır. Ola bilsin, hansısa Afrika ölkəsində elə bir din var ki, ona inanan insanların sayı Yahudi dindən dəfələrlə çoxdur. Amma Afrika ölkələri, belə deyək, öz mədəniyyətlərini dünyada diktə edə bilmədiklərinə görə, əvəzində isə Yaponiya, Hindistan, Çin və digər ölkələr
öz baxış budaqlarını diktə bildiklerine görə demək biz məhz onların dinlərinlə tanış oluruq. Bu əlbəttə ki hansısa mənada ədalətsizlikdir, hansısa mənada düzgün deyil, amma belə deyək, bu işler belə qurulub. Və bugünkü dərsimizdə uzaq şərq dinləri, Cənubi Asiya dinləri haqqında danışacağıq və Türk inancları haqqında bəhs edəcəyik. Sonda isə hal-hazırda müasir dünyada dinin mahiyyəti ilə bağlı, yəni dinin rolu nədən ibarətdir, bununla bağlı olan 4 əsas nəzəriyyə belə deyək, baxacaq, onları qiymətləndirəcəyik. İlk olaraq uzaq şərq dinlərindən, yəni Çin və Yaponiyadan başlayaq. Və ilk növbədə deyə bilərik ki, qədim dövrdən etibarən Çində mədəniyyətin əsasını, dövlətin əsasını təşkil edən 2 əsas din var. Və bunlardan biri Konfusiyusçilikdir, digəri isə Daosizmdir. Konfusiyusçilik ümumiyyətlə deyə bilərik ki, unikal bir dindir, bənzərsiz bir dindir və dünyanın heç bir yerində demək olar ki, heç bir din, heç bir təlim, heç vaxt hansısa bir dövlət tərəfindən bu qədər uzun müddət istifadə olunmayıbdır, istifadə edilməyibdir və buddizm bu mənada yəni özünə məxsus bir rekord mu deyək buna, yoxsa xüsusiyyət mi deyək buna, yəni belə bir xüsusiyyətə malikdir. Və qeyd edə bilərik ki, bu xüsusiyyəti ilə digər dinlərdən, digər milli dinlərdən, milli mədəni elementlərdən fərqlənir. Və maraqlısı budur ki, eyni ilə buddizmdə olduğu kimi Konfusiyusçilikdə, Daosizmdə yaranında din kimi yox, bir təlim olaraq yaranmışlar və yalnız müəyyən bir müddət keçdikdən sonra bunların hər ikisi belə deyək, dinə çevrildilər buddizmdə olduğu kimi və necə ki buddizm eyni ilə Konfusiyusçilikdə əsl adı Konfusiyusçilik deyil, Zərdüştlükdə olduğu kimi əsl adı Zərdüştlük deyil. Bu sadəcə olaraq Avropalılar tərəfindən verilən addır. Və artıq indi dərsin əvvəlində dediyimiz kimi nə isə Avropalılar, Avropalılar deyəndə yəni dünyada iqtisadi olaraq gözü belə deyək, mədəniyyətlər hansısa şərtləri də onlar diktə edirlər və ona görə də dünyada bu təlimlər də Avropalıların onlara verdiyi adlarla məşhurlar. Məsələn, heç kim Budda Dharma ya da Dharma demir, hamı buddizm deyir. Və yaxud da ki, heç kim Zərdüştlüyə onun bizim müəyyənləşdirdiyimiz tərifi istifadə eləmir və Konfusiyusçilik haqqında da məsələ belədir. Konfusiyusçilik Çin dilində tərcümədə Rutsiya adlanır, amma dünyada hər yerdə yəni onu Konfusiyusçilik adlandırırlar. Nəyə görə? Çünki necə ki, buddizm Buddanın adından bağlıdır, Zərdüştlük onu yaradan Zərdüştlüyün adından bağlıdır, Konfusiyusçilik də onu yaradan Konfusiyusçinin adı ilə bağlıdır. Və Konfusiy adı da əsl latın. Mən üzr istəyirəm. Mən internetim getmişdi. İndi qoşula bildim. Gördüm, gördüm qeyd elədim bayaq. Əlinizi qaldırmış. Bə. Aha, demək, Konfusiyin adı Konfusiyin adı da bu da latınlaşdırılmış adı. Onun adı Çin dilində Konfutsidir. Çı isə müəllim deməkdir Çin dilində. Konfutsi, yəni Konfu müəllim. Lao Tzu, Lao müəllim və s. Və deyə bilərik ki, yəni, ümumiyyətlə istənilən bir dinin, fəlsəfənin, mədəniyyətin, ədəbi istiqamətin, cərəyanın və yaxud da hansısa başqa bir mədəni nümunənin yaranmasını başa düşmək üçün onun hansı dövrdə yarandığını belə deyək, qiymətləndirmək lazımdır. Hansı dövrdə yarandığını ona görə qiymətləndirmək, ona görə nəzər salmaq lazımdır ki, buna çünki istənilən mədəniyyət nümunəsi, istənilən filosof, istənilən insan öz dövrünün güzgüsüdür. Biz də öz dövrümüzün güzgüsüyük. Yəni, biz 16-cı əsrdə yaşaya bilməzdik. Elə gəlir ki, internetin və s. olmadığı bəlkə də 19-cu əsrdə daha rahat yaşaya bilməzdik. Amma həmin dövrün əxlaq normaları, həmin dövrün ictimai normaları bizə çox çətin gələrdi. Yəni, o insanlar da bu dövrdə yaşaya bilməz. Bəlkə də yaşayardılar, amma reallıq budur ki, o dövrün əxlaqı, şuuru tamamilə fərqlidir. Bu dövrün isə düşüncələri, təfəkkürü tamamilə fərqlidir və hər bir dövr belə deyək, öz şuuruna malikdir. Və Konfusiyinin yaşadığı dövrdə başa düşmək üçün onun hansı şəraitdə, onun bu təlimi yaratdığını başa düşmək üçün onun hansı ölkədə, hansı şəraitdə yaşadığını qiymətləndirmək lazımdır. Konfusiy dediyimiz kimi Çində yaşayırdı və eramızdan əvvəl 6-cı əsrdə Konfusiyinin yaşadığı dövrdə Çin artıq özünün gücünü itirirdi. Və Çou xanədanının hökmdarı olan xan öz qüdrətini itirmişdi. Çində patriarxal ənənələr tədricən sıradan çıxırdı. Patriarxal ənənədə də yəni kişilərin üstün olduğu ənənə deməkdir. Yəni hər şey, yəni belə deyək, kişinin yumruğunu masaya vurması ilə həll olunur. Hər şey onlar həll edirlər. Və Çində də bu çox önəmli bir anlayış idi. Yəni Çində qədim əfsanələr, qədim miflər bunların hamısı
belə bir kişi obrazının tərənnüm edilməsi üzərində qurulurdu. İmperatora etiqad da onun üzərində qurulurdu və s. Və dövlət institutu dağılmaqdaydı buna görə də və belə bir şəraitdə də artıq zadəganlar öz yəni nüfuzunu itirirdilər və onlar belə deyək, ənənəvi Çin mətnlərini öyrətməklə müxtəlif dərslər deməklə, yəni müəllimlik eləməklə dolanırdılar və Konfutsi də belə bir müəllimlərdən biri idi. Yəni zadəgan ailəsindən olsa da nüfuzunu itirməsi üçün belə deyək, nüfuzunu itirdiyi üçün zadəganlıq artıq başqa işlərlə, yəni müəllimliklə məşğul olurdu. Mənbələrə inansaq, Konfutsi 19 yaşında ailə həyatı qurmuşdu. Amma xoşbəxt olmamışdı ailə həyatında və hesab edirdi ki, ümumiyyətlə belə deyək, yəni insanlar əsr mütəfəkkirlər belə deyək, ailə həyatından öz həyatlarını buna sərf eləməməlidirlər, daha vacib işlərlə məşğul olmalıdırlar. İnsanları maarifləndirməklə, öz həyatlarını dövlətə həsr eləməklə və s. məşğul olmalıdırlar. Konfutsi sürətdə alicənab ər deyilən bir anlayış var. Bu çox vacib bir anlayışdır. İndi birazdan deyəcəyik nədir? Sadəcə olaraq, yəni buddizm ən vacib anlayışlarından biridir və Konfutsi də bu alicənab ər anlayışına layiq görmürdü ailə həyatı qurmağı. Və hesab Konfutsi özü hesab edirdi ki, istənilən alicənab ər 6 əsas sənətə sahib ola bilməlidir. Bunlar nə idi? Bunlar müxtəlif ritualları, ritualar nədir? Müxtəlif ayinlər. Müxtəlif ayinləri izah etmək bacarığı idi, musiqi savadı idi, ox atmaq qabiliyyəti idi, araba çəkmək bacarığı idi, yazmaq və yazı yazmağı bacarmaq və saymağı bilmək daxil idi bu 6 sənətə. Yəni indi əlbəttə ki, yazmağı, saymağı çox adam bilir bizə elə gəlir ki, amma yenə də dünyada milyonlarla insan yəni bu qabiliyyətlərdən məhrum çünki təhsil ala bilmirlər və o dövrdə isə məktəb anlayışı ümumiyyətlə yox idi. Məktəb anlayışı 19-cu əsrdə hamı üçün ümumi olan məktəblər yaranmağa başlayıb. Ona qədər elə bir şey olmuyor. Azərbaycanda hətta 20-ci əsrdə. Və Konfutsilikdə, yəni qədim ibtidai nansara etiqad çox vacib yer tutur. Burada torpaq kultu var, qədim Çinlilərin ali tanrısı olan Şandiyə ehtiram var və bir də Çin dinlərinin hamısında səma anlayışı müqəddəs sayılır. Yəni, səmanın ayrı-ayrı planetləri yox, bütövlükdə səmanın özü çox vacib hesab olunur və insanlar səmaya ibadət edirlər, belə deyək, özlüyündə. Və qeyd edə bilərik ki, öz dövründə Çində həmin bu Konfutsilik qısa müddətdə şöhrət qazana bilir. Çünki deyə bilərik ki, yəni, dövlətin maraqlarına uyğun olan siyasəti həyata keçirə bilirlər. Və həmçinin də qeyd edə bilərik ki, Konfutsinin özünün hansısa bir müqəddəs, hansısa əsərlər yazması haqqında dəqiq məlumat yoxdur. Amma dəqiq olan məlumat bundan ibarətdir ki, Konfutsinin tələbələri onun danışıqlarına qulaq asaraq, onun müzakirələrinə qulaq asaraq Lun Yuy adlı kitablar yazmışlar. Bu Azərbaycan dilinə söhbətlər və mülahizələr belə deyək, adı kimi tərcümə oluna bilər, belə bir adla tərcümə edirdilər. Və Konfutsi ümumiyyətlə deyir ki, səmaya pərəstiş çox vacib bir hissəsini təşkil edir Konfutsi din, yəni bu təlimi qəbul edir insanların inancında və o qeyd edirdi ki, səmanın iradəsini insan qəbul eləməlidir, can atmalıdır ki, onu öyrənsin. Və kim ki səma iradəsini bilmirdi, o alicənabər ola bilməzdi. Bu alicənabər nə demək ümumiyyətlə? Gəlin buna da aydınlıq gətirək. Bu Çin dilində tərcümədə hökmdarın oğul deməkdir. Və Konfutsi deyirdi ki, yəni hər bir insan özünü imperatorun oğlu kimi, hökmdarın oğlu kimi alicənab aparmalıdır. Və insan yəni özünü inkişaf etdirməlidir, dövlət və cəmiyyət əlaqələrinin möhkəmləndirilməsinə rol oynamalıdır. Yəni imperatora xidmət eləməlidir, imperatorun ideal dövlət yaratmasında köməkçi olmalıdır. Və bunlar nə demək tam? Yəni daha sadə şəkildə ifadə edəsək, Konfutsi deyirdi ki, belə deyək, demək istədiyi bundan ibarət idi ki, bütün insanlar imperatora ibadət eləməlidirlər və imperatora nə qədər belə deyək, hörmət eləsələr, nə qədər ehtiram bəsləsələr, bir o qədər də dövlətin idarə etməsi daha asan başa gəlir. Çində mövzudan daha bir dini təlim isə Daosizm təlimidir. Daosizm özü də Çində mövzudan Konfutsinin yanaşı əsas təlimlərdən biridir. Hə, bir də bunu deyək ki, buddizm təkcə Çində yayılmayıb. Yəni, daha doğrusu Konfutsilik təkcə Çində yox, Yaponiyada, Koreyada da yayılmışdır. Daosizm haqqında da bunu deyə bilər ki, təxminən eyni dövrdə yaranıbdır Konfutsi ilə. Onun banisi isə Laozi idi. O da eramızdan əvvəl 5-ci, 6-cı əsrlərdə yaşamış, 6-5-ci əsrlərdə yaşamışdır. Təxminən Konfutsi ilə eyni dövrdə. Və yarananda bir təlim olaraq yaransa da, daha sonra bizim İran 2-ci əsrində dinə çevrilmişdi o da. Və
Demek Davolin adlı, Zoy Davolin adlı bir şəxs var idi, Davosizmin nümayəndəsi var idi. O, Səmavi Üstadların yolu adlı bir məktəb yaradır və bununla da artıq dinə çevrilir Davosizm. Və Davosizm bahanesi dediyimiz kimi Laosçudur. Laosçu da, yəni körpə, daha doğrusu, ləqəbdir, yaşlı körpə mənasını, müdrik qoca mənasını verir bu adın mənası. Və Laosun həyatı haqqında çox az məlumat var. Hətta bəzi mənbələr deyirlər ki, ola bilsin ki, Laosçu adlı insan mövcud olmayıbdır. Amma bir çox digər mənbələrdə onun var olduğunu bildirirlər. Eyni şeyi, məsələn, Yunanistanda Sokrat haqqında da deyə bilər. İndi fəlsəfə keçənləriniz varsa, maraqlı bir fakt deyək. Yəni, Sokrat haqqında olan məlumatların çox böyük əksəriyyəti onun tələbəsi Platonun dialoqlarındadır. Yəni, orada personajlardan biri həmişə həmin o, deməli, Sokratdır. Və ona görə də bəzi fəlsəfə tarixçiləri deyirlər, bəlkə Sokrat da mövzu olmayıbdır. Və bəzi mənbələr iddia edirlər ki, Sokratla, daha doğrusu Sokratla yox, Konfutsi ilə Laosu, yəni Konfutsinin banisi ilə Laosinin banisi bir dəfə üz-üzə görüşüblər və sonra da Konfutsi öz tələbələrinə onu tərifləyibmiş Laosunu, qeyri-adi bir insan olduğunu bildiribmiş. Və demək, bu təlimin əsas kitabı Dao De Tsin hesab olunur. Laotsunun yazdığı. Yəni hesab olunur ki, o başqa insanlara tərk dünya yaşamağı tövsiyə elədiyinə görə özü də qoca yaşına çatanda evini tərk eləyir və Çinin sonuna doğru gəlir. Çinin son sərhəd məntəqəsini keçəndə sərhəd məntəqəsinin rəisi ondan xahiş edir ki, öz təlimi haqqında danışsın və o da onun xahişini yerə salmır. Oturur bir dənə kitab yazır Dao De Tsin adında. Sonra da yəni tamamilə oradan uzaqlaşır və naməlum yerlərə gedir. Ona görə də onun nə vaxt öldüyü, harda öldüyü haqqında dəqiq məlumatlar yoxdur. Və biz bir sıra müəlliflər isə deyirlər ki, bu kitabı heç Laosçu yazmayıbdır. Bu kitab onun ölümündən 2 əsr sonra yazılıbdır. Və qeyd edə bilərik ki, Laosçunun təkcə əsas kitabı heç də əsas kitabı Dao De Tsin-dir, amma başqa 2 kitab da var. Şuansı və Leçisi. O kitablar da müəyyən bir rol oynayırlar. Və deyə bilərik ki, Laosçunun 2 əsas kateqoriya var. Əsas anlayış var. Bunlar Dao və anlayışlardır. Dao yol deməkdir. İndi mühazirədə biraz başqa cür formada yazılır. Mən bunu sadə şəkildə sizə izah edirəm. Dao yol deməkdir. Yəni, necə bir yol deməkdir? Necə ki, belə deyək, yollar bizi hansısa bir məntəqəyə aparır. Daosizmdə də deyilir ki, dünya, yəni kainatda bir yol var və Çin imperatorluğu, yer planeti, yəni bizim yaşadığımız dünya həmin o yolla irəliyə doğru gedir. Daha yaxşı, işıqlı gələcəyə doğru gedir. Və nəyinsə irəli getmək üçün, misal üçün, maşının bir yolla getmək üçün nə lazımdır? Onun enerjisi olmalıdır, benzini olmalıdır və yaxud da hansısa başqa bir qüvvə ilə işləyirsə, məsəl üçün, elektrik ilə işləyirsə, elektrik olmalıdır və s. Eyni ilə dünyanın da hərəkət eləməsi üçün bu yolla dünyanın da enerjisi olmalıdır. Bu da D anlayışıdır. Bəs bu D harada alınır? Yəni, enerjini haradan tapmaq olar? Misal üçün, bilirik ki, ancaq dolduran məntəqəsini ala bilərik yanacağı, benzini və s. Bəs bu enerjini, dünyanı hərəkət elətdirən enerjini haradan tapa bilərik? O deyir ki, bu enerjiyi imperatorda əksini tapır, imperatorda təcəssüm olunur. Və biz insanlar nə qədər imperatora yaxşı ibadət eləsək, nə qədər hökumdarın sözlərini yerinə yetirsək, dünyada, kainatda bir o qədər, belə deyək, enerji ilə gələcəyə doğru gedəcək. Yox, əgər daha pis ibadət eləsək, onda dünya geriyə doğru gedəcək, hər şey daha pis olacaq. Fosizmdə, yəni, belə deyək, bu cür anlayışlardan bəhs olunur və yəni, burada da gördüyümüz kimi hökumdara ibadət çox vacib məqamlardan biridir. Daha sonra sintoizm haqqında danışa bilərik. Sintoizm Yaponiyanın dinidir, ən qədim dinlərindən biridir. Yaponiya ümumiyyətlə bütün dövrlərindən qədim dinlərindən biridir və çox tanrılı dinlərdən biridir. Bu çox qəribə bir dindir. Yəni bizim indiyə qədər keçdiyimiz heç bir dinə bənzəmir. İndi oxuyanda mühazirədə özünüz də görəcəksiniz. Yəni bir növ bir qədim şaman kultlarının, qədim şaman inanclarının bir varisi rolunu oynayır burada və Yaponların, Yapon xalqının ruhunun bir təzahürü kimi ortaya çıxmışdır və çoxlu özünə məxsus, belə deyək, qədim inancları özündə əks etdirirdi. Totemizmi, animizmi, sehri, əzadlar kultunu və s. Və qədim dövrdə Yaponiyada buddizm, daosizm, konfusiri kimi təlimlər gəlib ora ayaq basanda Yaponiya yeri gəlmişkən uzaq şərqdə adalarda yerləşir. Yəni, Çindən o tərəfdə adalarda yerləşən, 4 dənə böyük adada yerləşən bir dövlətdir. Və həmin bu dinlər ora gəlib çatanda Yaponlar öz mədəniyyətlərini formalaşdırmağa başlayırlar ona qarşı olaraq və bu mədəniyyəti də məhz formalaşdırmaq üçün ilk növbədə onlar sintoizm dinini yaradırlar. Və sintoizm əsasında bir termin dayanır, yəni
Kami Nomiti anlayışı denir. Kami anlayışı var. Yani bu Kami Azərbaycan diline düzgün şekilde tercüme olunabilir. Çünkü Yapon dilində bunun özləmə xüsus mənası var, amma Azərbaycan dilini Avropa dillərinə bəzən onun tanrı kimi, ruh kimi və digər anlayışlar kimi tərcümə edir. Yəni burada əsas məsələlərdən biri Okami'yə inamdır. Okami'nin də özünün 4 əsas belə deyək kateqoriyasını fərqləndirirlər. Xalq arasında məşhur olan Kamilər, yəni tanrılar və yaxud da ki ruhlar, mənşə baxımından xarici ilahi personajlar, yəni digər ölkələrdən gələn personajlar, tarixi personajlar, qədim mifoloji qruplarda adları səkilən əfsanəvi tanrılar və onların nəsilləri, yəni imperatorun ailəsinin, imperator ailəsinin dünyasını dəyişmiş üzvləri və s. Və Kami, yəni burada çox vacib olan inançlardan birini təşkil edir və 20-ci əsrdə ümumiyyətlə Yaponiyanın çox ziddiyyətli bir həyatı olmuşdu. Yaponiya imperiyası əvvəlcə öz belə deyək, müəyyən qədər asılı vəziyyətə düşür, sonra hərbi güc əldə edir və faşist bir ölkə yaradır. Biz yəni adətən televiziyada, internetdə Almanların, Yahudilərin başına 2-ci Dünya müharibəsində hansı oyunları açdığını öyrənirik. Yaponiyada Almaniyanın müttəfiqi yeri gəlmişkən faşist Almaniyasının Hitlerin və Yaponlar həmin dövrdə Çinlilərin və digər o regionda yerləşən xalqların başına elə oyunlar açmışlar ki, yəni Almanların Yahudiləri ilə deyil onun yanında hissədir. Yəni insanları diri-diri yandırırdılar, insanların sümüklərini, insanların bədənlərini çox belə deyək, müxtəlif eksperimentlərdə istifadə edirdilər. Qədim Çin işgəncələrindən insanlar öldürürdülər. Yəni 30 milyondan çox, bəzi mənbələrə görə hətta 40-50 milyona yaxın olan Çinlini qətl eləmişlər. Yəni çox sərt şəkildə, çox müxtəlif belə deyək, zorakı metodlarla qətl eləmişlər və nəzərə alsaq ki, Yahudilərdən ölənlərin sayısı 10 milyon 10 milyondan ibarət deyildi. Həqiqətən də çox böyük rəqəmlərdir. Yaponların içinə qarşıyadır və burada kamikaze anlayışı formalaşır. Yəni kamikaze özünü öldürən, yəni öz əqidəsinə görə özünü və özünlə birlikdə başqalarını öldürə bilən insanlardır. Yəni öz məqsədinə nail olmaq üçün öz canına qıymır, belə deyək. Belə insanlara kamikaze deyirlər və bu günləri digər dinlərdə də bu anlayışdan istifadə olunur bəzən. Və deyə bilərik ki, yəni, sonra Yaponiya 45-ci ildə müharibədə məğlub olur 2-ci Dünya müharibəsində və Amerikadan, yəni, belə deyək, müstəqil ölkə olaraq qalsa da, məsələn, Amerikanın çox güclü təsiri yaranır. Bugün Amerikanın hərbi bazaları var Yaponiya ərazisində və sintoizmdə, yəni buna uyğun şəkildə insanların inanclarını dəyişdirmək üçün istifadə olunur məhz dövlət tərəfindən. Daha sonra Cənubi Asiya dinləri, yəni Hindistan dinləri haqqında danışa bilərik. Hindistanda ən qədim dinlərdən biri Hinduizmdir. Hinduizm ən qədim dinlərdən biri ümumiyyətlə, təkcə Hindistanda yox, bütün dünyada ən qədim dinlərdən biri. Eramızdan əvvəl 2-ci minillikdə yaranıb. Və bu da Hinduizmdə təbii ki, Avropalıların verdiyi addır. Yəni deyiblər ki, Hindlilər inancı, elə gəlin adına Hinduizm qoyaq, yəni Hindlilərin inancı. Amma təbii olaraq Hind dilində tamam başqa bir terminlə ifadə olunur. Sanatana Dharma. Dharma ümumiyyətlə təlim deməkdir, artıq keçmişik buddizmdə. Sanatana isə əbədi deməkdir. Əbədi, əzəli belə bir mənanı ifadə edir. Yəni əbədi təlim, əbədi din, əbədi yol və s. kimi mənalar var Hinduizmin. Və Hindistanda yaşayan insanların 80% bu dinə ibadət edirlər. Və dünyanın, Hindistanın kənarında da 45 milyondan çox insan yəni bu dini qəbul edir. Və həmin o insanların 18 milyonu Nepal ərazisində yaşayır. Çünki Nepal da Hinduizmin dövlət dini olduğu bir dindir. Və dünyada isə bütün insanların 12% özlərini Hinduist olaraq bilirlər. Yəni 800 milyona yaxın, bəlkə də 800 milyondan çox insan özünə Hinduist deyir. Hinduist yəni hansı dinlərdə o inəyi müqəddəs hesab edən, fili müqəddəs hesab edən dindir. Belə deyək ki, daha aydın olsun. Və Hinduizm baxmayaraq ki, çox əvvəl formalaşmışdı, amma ondan sonra yaranan dinlərin də xüsusiyyətləri, yəni buddizmin, Cainizmin və Hindistanın digər dinlərinin xüsusiyyətlərini də sintez eləmişdi özündə və Hindistanın formalaşmasında Hinduizm dininin çox böyük rolu var. Ümumiyyətlə, onun yaranmasında 5 əsas mərhələni fərqləndirirlər. Birincisi, Vedaları dövrüdür. Veda nə deməkdir? Veda qədim, ən qədim Hind yazılarıdır. Biz bayaq Çin haqqında danışdıq, biraz da Hindistan haqqında danışaq. Yəni, Hindistanda qədim dövrdə, eramızdan əvvəl 2-ci minillikdə yazılar meydana gəlir, Veda mətinləri. Və bu Veda mətinlərinin əsasında da çoxlu dinlər yaranır. Yəni hamısında müqəddəs kitabı Veda mətinləridir. Və bu Veda mətinlərini bəzi dinlər olduğu kimi qəbul edir, bəzi dinlər isə onu tənqid edərək qəbul edir. Və Hinduizm dinində buna belə deyək, xüsusi münasibət bəsləyən dinlərdən biridir. İkinci mərhələsi Upanişadlar dövrüdür. Upanişad
Veda mətnlərinin fəlsəfə haqqında, din haqqında olan hissəsi adlanır. Üçüncü mərhələ klasik dövr adlanır, dördüncü mərhələ orta əsrlər dövrüdür, beşinci mərhələ isə Upanişadlar dövrüdür. Daha doğrusu müasir dövrüdür. Hinduizmdə tanrı anlayışı haqqında danışsaq, burada üç əsas ayrı tanrı var. Bunların biri Shiva'dır, biri Vishnu'dur, digəri isə Brahma'dır. Sonda N hərfi yoxdur, Brahma. Və hesab olunur ki, Brahma yaradıcı tanrıdır, Vishnu qoruyucu tanrıdır, Shiva isə məhv edən tanrıdır, dağıdan tanrıdır və əsas tanrı qismində Brahmanı qəbul edirlər, yəni yaradan tanrını. Bəzi Hindistanda Hinduizmin qolları var, misal üçün Shivaizm və Vishnuizm. Shivaistlər deyirlər ki, Shiva tanrısı əsas tanrıdır, Vishnuistlər isə deyirlər ki, yox, Vishnu tanrısı daha ali bir tanrıdır. Və bu tanrılar özləri hamısı birlikdə Brahman adlanan, axırından N hərfindən Brahman adlanan mütləq varlığın bir təzahür formaları sayılırlar. Bu dinin arzuları inanırlar ki, bütün mövcudatın mütləq başlanıldığı Brahman, yəni Brahmandır və Brahman sonsuzdur, dəyişməzdir, hərəkətsizdir, dünyanın ruhudur və hər hansı xüsusiyyətə malik deyil. Və bir məsələni də qeyd edək ki, yəni əslində Xristianlığın, Yahudiliyin formalaşmasına bu din çox özlə təsir göstərmişdir və onun elementləri, yəni digər səmavi dinlərdə əksini tapırdı. Yəni bununla görə deyirik ki, demək, burada misal üçün bu üç tanrılıq anlayışı var ki, məsələn, Xristianlıqda olan Atoğlu və Müqəddəs Ruh, yəni üç uqnum anlayışı buradan gəlir. Eyni zamanda İslam'a da bir çox xüsusiyyətləri kesib. Yəni səmavi dinlərin hamısında onun demək olar ki, xüsusiyyətləri haqqında tanışmamız mühümdür. Daha sonra deyə bilərik ki, bu din üçün spesifik olan anlayışlardan biri də kasta sistemidir. Kasta təbəqələr deməkdir, yəni cəmiyyətdə müxtəlif təbəqələrdir və sərin dövrdə Hindistanda 4 əsas kasta var idi. Bunların biri, ən birincisi Brahmanlar kastası, yəni bunlar kimi idi dini rahinlər, rahiblər belə deyək, kahinlər yəni. Onlar dövlətdə ən vacib insanlar idi. Onlardan sonra gəlirdi Kratriyalar, onlar hökmdarlar və döyüşçülər idi. Sonra gəlirdi Vaişyalar, bunlar tacirlər, əkinçilər, sənətkarlar, kəndçilər və s. Nəhayət gəldi ən aşağı təbəqə şudralar. Yəni şudralar heç kim idilər, onların heç bir hüququ yox idi. Brahmanlar isə toxunulmazlıq hüququna malikdir. Yəni istədikləri hər şey edə bilərdilər, amma buna görə heç kim onları cəzalandıra bilməzdi təbii olaraq. Və əgər hansısa şudra belə deyək gedib, hansısa Brahmanların masası arxasında otursa və yaxud onların getdiyi yolla getsə, onu öldürə bilərlər. Amma bunu yəni istənilən demək Brahman eləyə bilərdi, onun toxunulmazlıq hüququ var idi. Daha sonra karma anlayışı çox vacib anlayışlardan biridir, demək Hinduizm dini üçün. Karma o demək ki, yəni el dilindən desək, nə tökərsən aşına, o da sıxar qaşığına. Yəni, nə əkərsən, onu pisərsən. Yəni, yaxşı işlər görəcəksənsə, yaxşı olacaq sənin. Sonun pis işlər görəcəksənsə, rəzil işlər görəcəksənsə, rəzil olacaq. Yəni, növbət anlaşdırır reinkarnasiyanı, ondan sonra daha aydın olacaq karmanın nə demək olduğu. Reinkarnasiya odur ki, insan öləndən sonra onun bədəni ölsə də ruhu ölmür. Ruhu növbəti həyatda başqa bir bədənə keçir. Amma insan yaxşı işlər görürsə, onda o varlı bir Brahman ailəsində anadan olur, belə deyək. Yox, ən mundar insan kimi yaşayırsa, onda iki mundar heyvanın bədənində dünyaya gəlir. Bunlar Hinduizmdə iki əsas mundar heyvan var. Bunlardan biri donuzdur, digəri isə pələngdir, nə qədər qərib olsa da. Və burada karma nədir? Yəni, əgər insan yaxşı insansa, varlı insan ailəsində reinkarnasiya edir. Pis insandırsa, onda bitkinin, heyvanın bədənində təcəssümünü tapa bilir. Bir də yoq anlayış var Hinduizmdə, yəni bu da insanın, belə deyək, yəni Hinduist tanrılarla vəhdət yaratmağa çalışması, harmoniya tapmağa çalışması və s. Və əslində yoga tam şəkildə bir Hinduizmə bağlı olan bir xüsusiyyətdir və indi bu günəki Azərbaycanda, dünyanın bir çox ölkəsində yoga çox məşhurdur. Amma yəni əslində belə deyək, o öyrədilən yoga ilə həqiqi yoga arasında elə bir bağlılıq yoxdur. Yəni əslində yoga dediyimiz kimi bir dindir, dinin bir hissəsidir. Amma Azərbaycanda, Rusiyada, başqa ölkələrdə yoga ilə məşğul olanlar, yəni adətən hansısa bir dinə inancları varsa, yəni insanın misal üçün müsəlmansa, xristiyansa, onun gedib yoga ilə məşğul olması çox qəribədir. Yəni təsəvvür edin ki, hansısa bir xristiyan gəlib namaz qılır. Və yaxud da ki, hansısa bir müsəlman gedir sinagogda yahudi ibadət edir. Yəni, bu da ona bənzəyir. Çünki bu yoga özü ayrıca bir Hinduizmin ibadət formasıdır, belə deyək. Yəni, Hinduistlər yoga formasına ibadət edirlər və bu da, yəni, məhz Hind tanrıları ilə
harmoniya yaratma olsun, vəhdət yaratma olsun həyata keçirilən bir işdir. Və onun musiqiləri, onun nəğmələri də məhz buna ünvanlanır. Amma insanlar da yoga ilə məşğul olanda həmin o, belə deyək, ibadət nəğmələrinə qulaq asırlar. Daha sonra Hindistanın daha bir dini Cainizmdir. Cainizm də eramızdan əvvəl 10-cu əsrdə Hindistanda yaranıbdır. Milli dindir. Bu dinin arzuları özlərinə Cain deyirlər. Cain adlandırırlar özlərini. Dünyada hal-hazırda 5-6 milyon Cainizm nümayəndəsinin olduğu bildirilir. Onlar da əsasən Hindistanın qərbində və cənub bölgələrində yaşayırlar. Və o cümlədən də deyə bilərik ki, bu dinə təkcə Hindistanda yox, hazırda müəyyən qədər Qərbi Avropada, müəyyən qədər ABŞ-da, Şimali Amerikada, Avstraliyada və digər yerlərdə də inanan insanlar mövcuddur və bu dinin yaradıcısı Mahavira adlı bir şəxsi 6-cı əsrdə yaşayıb. O 30 yaşında evdən çıxır həqiqəti dərk eləmək üçün və 72 yaşında həqiqəti dərk eləyir. O deyir ki, yəni insan belə deyək, hər bir insan ayrıca bir ruhdur, hər bir insan ayrıca bir bədəndir və o qeyd edir ki, yəni insan reinkarnasiyadan azad olmaq üçün gərək dünyanın ali bir həqiqətini dərk eləyə, ali həqiqəti başa düşə bilə və burada 24 peyğəmbər var ki, cainistlər onlara inanırlar, amma cainizmdə hansısa bir dünyanı yaradan tanrı, hansısa xilaskar və yaxud da ki, ölümdən sonra yəni belə deyə, insanın cənnətə cəhənnəmə getməsi və belə anlayışların heç biri burada yoxdur. Qeyd edə bilərik ki, yəni cainistlər hesab edirlər ki, kainat sonsuzdur və cainizmdə ümumiyyətlə əsas etik prinsip var. Bunlar Mahaviraya, yəni dinin yaradanına inandı, təlimin mahiyyətini dərk eləməkdir və doğru davranış göstərmək, salih əməllər eləməkdir. Və cainistlər qatı vegetariandırlar. Onların 5 dənə əsas əxlaqi kodeksi var. Bunların birisi canlılara zərər verməməkdir. Yəni canlılara zərər verməmək üçün onlar ət yemirlər, heyvan öldürmürlər. Heyvan ətindən, heyvan dərisindən hazırlanan əşyalardan və yaxud heyvan hisslərindən hazırlanan əşyalardan istifadə eləmirlər. Yəni deyə bilərik ki, onlar canlılara əzab verilməsinə qarşı çıxış edirlər. İkincisi, səmimi və düz danışan olmaqdır. Oğurluq etməməkdir. Üçüncü, dördüncü, zina etməməkdir. Beşinci əsas prinsip isə dünya malı dalınca qaçmamaq var, dövlət dalınca qaçmamaqdır. Cainizmdə müqəddəs mətnlər Purva ilə tanınır daha çox. Daha sonra Hindistanda yaranan danışacağımız sonuncu təlim Sikhizm təlimidir. Sikhizm bu bizim danışdığımız dinlərin içərisində ən gec yaranmış təlimdir, 15-ci əsrdə yaranıbdır və bu dinin demək hal-hazırda dünyada 25 milyon arıcılı var, mənsubu var. Hindistanda yaşayır onların böyük əksəriyyəti və buna baxmayaraq Amerikada, Kanadada, Taylandda və digər yerlərdə də yaşayırlar və onların əsas hissəsi Hindistanın Pəncab bölgəsində yaşayırlar. Sikhizm 15-ci əsrdə yaranmışdı Hindistanda, Pəncabda və onun yaradıcısı Nanak Dev adlı bir şəxsdir. Mühazirədə onun adı Quru Nanak Dev yazıb. Quru müəllim deməkdir, yəni müəllim Nanak Dev. Və o Hinduizmin çox tanrıçılığına, yəni üç tanrıçılığına qarşı çıxırdı və hesab edirdi ki, yəni tək tanrı olmalıdır və nəticədə də İslam dininin tək tanrılı olmasını onu bəyənir və hesab edir ki, İslamla Hinduizmi sintez eləmək, yeni bir din yaratmaq lazımdır. Və o, belə bir hesab olunur ki, yəni bu dinin onun tərəfindən yaradılması, yəni bir dəfə o, demək, sübh tezdən çinmək üçün Kali Beyin çayına gedir, amma çaya gedəndən sonra geri qayıtır. Elə bilər ki, çayda boğulub ölüb, amma 3 gün keçəndən sonra peyda olur. Və kim ki ondan soruşur ki, başına nə gəlir, bu deyir ki, yəni o çayın da kənarında həm müsəlmanlar, həm də hinduistlər yaşayırmış. O deyir ki, orada nə hinduist var, nə də müsəlman. Yəni, bu demək ki, nə hinduist dini, nə də İslam dini düzgün dinlər deyil. Onların ikisi də natamam dinlərdir və onlar tanımlayacaq yeni bir din yaratmaq lazımdır. Bu hadisə 1496-cı ildə baş vermişdir və o vaxtdan etibarən yəni, Sikhizmin əsası hesablanmağa başlayır. Bundan sonra dünya səyahəti deməyək, yəni bir xırda səyahətə çıxır, Tibetə gedir, İraqa gedir, Ərəbistan yarımadasına, Məkkəyə gəlir və 30 ildən sonra o gəlir, qayıdır Pəncaba, Pəncabın Kartarpur kəndində yaşamağa başlayır və burada özünün bir, belə deyək, icmasını yaradır və 70 yaşında vəfat edir. Ondan sonra isə onun 9 nəfər arıcılı bu, belə deyək, məktəbə, bu icmaya başçılıq edirlər və hesab olunur ki, onlardan hər biri ayrı-ayrılıqda onun reinkarnasiyası, yəni biri ölür, sonra onun yenidən doğulur, sonra yenidən, yəni hamısı odur 9 nəfərin və axırıncı adam öyrəndə o deyir ki, artıq o sonuncudur, yəni daha bundan sonra reinkarnasiya eləməyəcək Nanak Dev
Ve deyir ki, ona göre de sikhistler Adi Grant adlı kitaba ibadet eləsinler. Bu Adi Grant onların əsas kitabı sayılır ve yani bu kitab əsasında onların inançları formalaşır. Bundan başka isə demek deyirik ki, sikhizmdə dinin əsası, yəni monoteist bir dindir və burada tək tanrıçılıq, yəni anlayışı mövcuddur, yəni bir tanrı var, bir bədəndən digər bədənə köçmə var və burada dini ayinlər inkar olunur, dini ayinlər mənasız hesab olunur, yəni hesab olunur ki, həm hinduizmin, həm də İslamdakı ənənələrin heç bir məntiqi əsası yoxdur. Yəni su ilə paklanmaq, zəvvarlıq, oruzluq, bunlar yəni nə mənədə boşdur? Yəni bunlarla insanı tanrıya yaxınlaşdıra bilməz. İnsan tanrıya yaxınlaşmaq üçün dini ayinlər eləməyinə, hansısa heyvanları kəsməyinə ehtiyac ola bilməz. O deyir ki, ritualar insanları əksinə tanrıdan uzaqlaşdırır və insanları bütpərəstliyə aparır və yer həyatı haqqında düşünməyə aparır. Ona görə də insan sadəcə olaraq tanrı ilə belə deyək, qəlbini düz saxlamalıdır, zahid həyatı yaşamağa çalışmamalıdır. Yəni tam şəkildə belə deyək, tanrının dərkinə cəhd göstərməlidir. Və belə bir yəni ideyalar irəli sürür. Nəhayət son olaraq qədim türk inancları haqqında danışaq ki, türk inancları tanrıya, yəni səmanı yaradan tanrıya ibadət əsasında birləşir və Tengri sözü, yəni səmavi ilahi mənasını ifadə edir. Göy tanrı deyəndə isə göyün yaradanı nəzərdə tutulur. Və qədim türklər inanırlar ki, göy tanrı hər şeyi yaradandır, cansız canlı aləmi, hər şeyi müəyyənləşdirir, hökmdarları o təyin edir, türkləri o qoruyur və türklər qələbə qazananda bu qələbə ona görə baş verir, düzdür. Məğlub olandan sonra da deyirlər ki, eyb yoxdur, tanrı bilən məsləhətdir və s. Və belə deyək, onların yer su ruhlarına xüsusi hörməti var. Məsələn, dağ ruhları, meşə ruhları, su ruhları və s. kimi ruh inansları var. Və hesab olunur ki, qədim türklər hesab edirdilər ki, türkən, yəni ana torpaq anlayışı çox vacibdir. Ana torpaq nədir? Bütün təbiət, yəni insanların dünyada yaşadığı hər yer ana təbiət hesab olunurdu. Sonra isə türklər dövlətlər yaranandan sonra bu ana torpaq anlayışını ana vətən anlayışına çevirdilər. Yəni insanları müharibələrə dəvət eləmək üçün başladılar demək ki, bura bizim ana vətənimizdir, bunu qorumalıyıq. Halbuki əvvəl bütün dünya yəni, torpaq, ana torpaq sayılırdı. Yəni hətta türk dövlətləri arasında müharibə olanda bir-birindən yenə də yəni ölkəni qorumağa, ana torpağı qorumağa çağırdıqlarını iddia edirdilər. İndi də yəni türk dövlətlərində olan bu ana torpaq, ana vətən sevgisi anlayışları həmin o oynasan qaynaqlanan məsələlərdir. Və türklərin arasında totemizm də geniş yayılmışdı. Yəni onlar hesab edirdilər ki, qurtlar onların əcdadıdır, bütün qurtlar bütün türklərin anasıdır. Həmçinin atlara da xüsusi bir inan var idi. Onlarda yəni at kultu da mövcud idi. Və yəni qədim inansı, türk inansları çox qarışıqdır. Orada oda da ibadət var, orada ata da ibadət var. Həmçinin atalar kultu da var orada, yəni atalar ata anlayışına ibadət də var. Yəni çox qarışıq formada burada qədim deməli biz türk inancılarının olduğunu deyə bilərik. Yəni onların arasında at tapmaq və s. kimi müxtəlif məsələlər çox geniş yer almışdı və bu ənənələr, yəni belə deyək, İslamın olduğu dövrə qədər demək olar ki, bir çox düz Azərbaycan ərazisində yox, amma türklərin yaşadığı digər yerlərdə bu ənənələr var. Yəni Azərbaycanda göy tanrı və s. kimi anlayışlara ibadətlə bağlı arxeoloji qazıntılar nəticəsində hansısa faktlar əldə olunmayıbdır. Amma buna baxmayaraq deyə bilərik ki, ümumilikdə yəni bu inanc forması türk xalqlarının çoxunun həyat tərzinə təsir göstərmişdir. Daha sonra müasir dövrdə dinin yeri və rolu haqqında nəzəriyyələr barəsində danışa bilərik. Deyə bilərik ki, yəni insanlıq tarixinin çox böyük əksəriyyəti olmasa da, yəni çox xüsusi mərhələsini dini inanclar təşkil edir. Nəyə görə çox böyük mərhələsi demir? Çünki insanın yaranması 150 min il bundan əvvələ təsadüf edir. İlk dinlər isə təxminən 12-10 min il bundan əvvəl formalaşır. Yəni belə deyək, sistematik dinlər. Və yəni dinin rolu çox böyükdür əslində insanlığın tarixində, həm müsbət, həm də mənfi olu haqqında danışmaq olar. Və deyə bilərik ki, min illər boyunca insanlar müxtəlif inanc formalarını qəbul ediblər, müxtəlif təsəvvürlərə inanıblar və insanların həyatında bu və ya digər dinlərin rolu müəyyən bir rola malik olubdur müxtəlif dövrlərdə və orta əsrlərdə ümumiyyətlə Avropada da, Şərqdə də dinlər hər şeyi müəyyənləşdirən hamilə idi. Avropada Xristian dini,
Ərəb xilafətində və İslam şərqində isə İslam dini həlledici amil rolunu oynayırdı. Lakin təxminən 17-18-ci əsrlərdə kapitalizm bərqərar olmasından sonra elmin inkişafı baş verir və bunun elmin də inkişafı fonunda artıq elmlə qeyri-elm anlayışları bir-birindən ayrılmağa başlayır və nəticədə dinin qeyri-elmi olmasa iddia olmağa başlanır. Nəyə görə? Çünki yəni dini kitabların araşdırılmasından məşğul olan bir sıra alimlər elmin ancaq orada yazılanlardan ibarət olduğunu iddia edirdilər və deyirdilər ki, yalnız o biliklərə əsaslanaraq insan dünyanı izah eləməyə qadirdir. Digər bir qrup alimlər isə deyirdilər ki, yəni dini kitablar elmi mətn deyil, onlar dini mətndir. Ona görə onlar əsasında dünyanı izah eləmək yox, elmi kitablar yazmaq lazımdır dünyanı izah eləmək üçün. Və bütün bunların nəticəsində dinlə elm arasında əlaqə getdikcə daha da uzaqlaşır. Nəhayət 19-cu əsrdə Alman filosofu Friedrich Nietzsche Tanrı ölmüşdü deyə bir ifadə işlədir və qeyd edir ki, artıq insanların həyatında, yəni insanlar yalandan desələr də ki, biz Tanrıya inanırıq, ibadət edirik, amma onların həyatında Tanrının hansısa bir rolu yoxdur, yoxsa insanlar qorxardılar deyə bir ifadə işlədir və deyə bilərik ki, yəni 20-ci əsrdə baş verən bir çox hadisələr, iki dünya müharibəsi, milyonlarla insanın həyatını itirməsi, atom bombasının sınaqdan keçirilməsi və s. bir çox hallar insanların həyatında yenidən dinin müəyyən bir rol oynamasına gətirir çıxar və insanlar yenidən bir sıra dinləri qəbul edirlər. Məsələn, bu gündə Avropada artıq xristiyan din onlar üçün norm olduğuna görə İslamı, Buddizmi və digər dinləri qəbul edirlər. Azərbaycanda da əslində digər dinlər yayılır hal-hazırda. Məsələn, Buddizmin özü Azərbaycanda son dövrlərdə dəbdə olan dinlərdən biridir. Azərbaycanda həmçinin Yehova şahidləri deyilən bir din var, ona inanan insanların sayı heç də az deyil. Yəni, yeni dinlər yaranır və insanlar bu dinləri qəbul edirlər. Və dinin müasir dünyada rolunla bağlı, mövqeyi ilə bağlı 4 əsas nəzəriyyə var. Bunlara gəlin nəzər salaq. Bunlardan birincisi sekulyarlaşma nəzəriyyəsi. Sekulyarlaşma latın dilindən gələn bir sözdən qaynaqlanır. Sekularis, yəni dünyəvi mənasını verir. Və bu termin ilk dəfə 17-ci əsrdə istifadə olunubdur və ilk dövrlərdə bu terminlə nəyi ifadə edirdilər? Kilsə torpaqlarının dövlətin hakimiyyəti altına keçməsini və zamanla isə bu anlayış daha geniş mənalar ifadə eləməyə başladı. Ümumiyyətlə, sosiologiya elmində sekulyarlaşma deyəndə nəyi nəzərdə tutular? Cəmiyyətin və cəmiyyəti tərkib edən, cəmiyyətin tərkibində olan insanların dinin təsirindən azad olması. Yəni, artıq insanlar dövlətin məcbur eləməsi nəticəsində hansısa dinə inanmaq məcburiyyətində, onun qaydalarına əməl eləmək məcburiyyətində deyirlər. Hər kəs istədiyi dini seçə bilər, istəsə ümumiyyətlə heç bir dini seçməz. Ümumiyyətlə, yəni dinin təsirini azaltmaq haqqındadır bu nəzəriyyə cəmiyyətdə. Yəni, dövlətin dini bir siyasi metod kimi istifadə eləməsinə qarşı yönəlibdir. Və bəzi filosoflar müxtəlif dövrlərdə deyirdilər ki, müəyyən hadisələrin baş verməsindən sonra dinin cəmiyyətdə rolunun azalması, aradan qalxması mümkündür. Misal üçün, August Kont, Karl Marx, Sigmund Freud, Emil Durkheim, Max Weber və s. Və onlar deyirlər ki, cəmiyyətin müasirləşməsi və yaxud da ki, cəmiyyətdə müəyyən hadisələrin baş verməsi, elmin inkişafı və s. kimi məsələlər özlüyündə insanların dinə olan münasibətlərinin dəyişilməsinə də gətirib çıxara bilir. Və 20-ci əsrdə bu nəzəriyyə Talcott Parsons və o cümlədən digər bir sıra şəxslər tərəfindən inkişaf elətdirildi. Onlardan bir hissəsi deyirdilər ki, ümumiyyətlə, dini nüsusların əhəmiyyəti artıq itibdir. Dini düşüncələr cəmiyyətin həyatında həlledici rol oynamırlar və sosiologların fikrincə bu sekulyarlaşma, yəni insanın dinin təsirindən azad olması üç səviyyədə baş verir. Birincisi makro səviyyədir, yəni böyük səviyyədir. Burada cəmiyyətin siyasi həyatı dini təşkilatların, dini ideyaların təsirindən azad olunur. Yəni dövlətlə din bir-birindən ayrılır. Dövlət təhsildə dindən istifadə eləmir. Dini etiqad və vicdan azadlığı elan olunur və s. İkinci, orta səviyyədir. Yəni, burada insanların ictimai həyatı, mədəni, intellektual, iqtisadi sahələri dinin təsirindən tamamilə azad olunur, müstəqillik qazanır. Üçüncü isə mikro səviyyədir. Yəni, dünyəvləşmə burada ayrı-ayrı insanlar səviyyəsində baş verir və din vətəndaşların şəxsi işinə, yəni hər kəsin fərdi seçim məsələsinə sevilir və heç kim digərini hansısa dini inanca inanmağa vadar edə bilmir, hətta bu onun övladı, yoldaşı və s. olsa belə. İkinci nəzəriyyə dinin transformasiyası nəzəriyyəsidir. Bu nəzəriyyə də deyilir ki, 20-ci əsrdə, yəni cəmiyyətin dünyəvləşməsi nəticəsində dinin tamamilə yox olacağını düşünürdülər, amma bu yanlış bir yanaşmadır və
Konuşmanın belə deyək, tərəfdarları hesab edirlər ki, sekulyarlaşma və müasirləşmə proseslərinin təsiri altında ənənəvi dini qurumların cəmiyyətdəki mövqeyi həqiqətən də zəifləyib. Amma bu demək deyil ki, dinin özü və yaxud da ki, dini təfəkkür tərzi yox olacaq. Əksinə, müasir dövrdə din keçmişlər kimi cəmiyyətin inkişafına təsir eləmir, amma yenə də hətta cəmiyyətin inkişafının qarşısını alsa belə insanlar yenə də ona inanmağa davam edirlər və dinin bu cür transformasiya dəyişdirmə deməkdir. Yəni formasını dəyişir, başqa bir şəkil alır. Yəni dinin transformasiyasında nəzəriyyəsinə əsasən insanların rifah səviyyəsinin yüksək olduğu və o cümlədən də fərdi mənafeyinin kollektiv maraqlardan üstün olduğu modern cəmiyyətlərdə insanlar mənəvi boşluq yaşayırlar və ona görə də həyatın mənası problemlə mübarizə apardıqlarına görə müxtəlif dinlərə qəbul edərək o dinlərə inanmağa üstünlük verirlər. Daha sonra üçüncü yanaşma dinin fərdi müstəvidə əhəmiyyətini qorunması ideyasıdır və bu nəzəriyyəyə görə dini təşkilatların cəmiyyətdə güc və əhəmiyyətini itirməsi fərdlərin özlərinin də dindən uzaqlaşması anlamına gəlmir. Məsələn, o deyir ki, ən inkişaf eləmiş ölkələrdən biri İslandiyadır, amma buna baxmayaraq İslandiyada insanların 88% ahirətə inanır, 40% reinkarnasiya inanır. O cümlədən də İslandiyaların 82% gündəlik həyatlarında Tanrıdan yardım diləyirlər və buradan da görünür ki, inkişaf səviyyəsi insanların Tanrıya olan inanmına təsir göstərmir. Belə bir fikir irəli sürür bu nəzəriyyənin nümayəndələri, xüsusən də Grace TV İngiliz sosioloqu. Yəni göstərirlər ki, insanlar yenə də müxtəlif tanrılara inanmağa ibadət edirlər, hətta dinlərə inanmasalar da və bu da yəni belə deyək, dinin cəmiyyətlər necə dərin köklərə malik olmasını göstərir onların fikrincə. Sonuncu nəzəriyyəsi sekulyarlaşmanın əfsanə olması nəzəriyyəsidir. Bu nəzəriyyə nə deməkdir? Yəni, bu nəzəriyyə nümayəndələri deyirlər ki, sekulyarlaşma yəni insanların dindən və insanların və cəmiyyətin dindən azad olması bir mümkünsüzlükdür. Belə bir şey mümkün deyil və insan müasir dövrdə hətta dinin rolu artır, azalmır və bunu da sübut eləmək üçün bu nəzəriyyənin müəllifləri 4 əsas faktı sübut qismində təqdim edirlər. Birincisi, 1979-cu ildə İranda İslam inqilabının baş verməsi, İslam dövlətinin qurulmasıdır. İkincisi, 1980-81-ci illərdə Polşa Əmrəliyi Hərəkatında katolik dininin böyük rolu oynamasıdır. Üçüncüsü, 1979-cu ildə Nikaraguada Antonio Samosanın siyasi rejimin devrilməsi və onun yerində gələn Sandinista inqilabında yenə də katolikliyin əhəmiyyətli rol oynaması və Amerikada nəhayət 4-cü məqam Amerikada protestant dininin nüfuzunun artmasını misal göstərirlər. Və bu nəzəriyyənin nümayəndələri deyirlər ki, insanların həyatında dinin rolu getdikcə daha da artır, azalmır və qeyd eləməli ki, bu nəzəriyyədən əslində heç biri tam şəkildə dinin mahiyyətini, mövqeyini ifadə edə bilmir, bir tərəfli yanaşmadır. Məsələn, biz 70 il Sovet dövründə yaşamışıq və indi bu günləri misal üçün bizə deyirlər ki, düzdür, hamı ateist olub və s. Yəni, reallıq səbundan ibarət ki, ateist olan dövlət birdən-birə, yəni, hamı müsəlman ola bilməzdir ki, bugünkü sorğulara əsasən göstərirlər ki, insanların 91%-i, bəzi mənbələrə görə 88%-i özlərini müsəlman olaraq bilirlər Azərbaycanda. Düzdür, bu bir tərəfdən də dinin təbliğat vasitəsi ilə yayıldığını göstərir. Yəni, dövlət bizə demək olar ki, hər yerdə məhz dini baxışların müəyyən bir formada təbliğini həyata keçirir. Hətta yəni fizika kitablarında belə, son fizika kitablarında belə məsələn görə bilirik ki, hansısa mövzuların əvvəlində hədislərdən, Qurandan, dini mətnlərdən müxtəlif istatlar yerləşdirir. Əslində, təhsil dindən ayrı olduğu bildirilir Konstitusiyada. Aydın şəkildə yazılıb ki, təhsil dindən ayrıdır. Amma özündə bu cür təbliğatın aparılması insanların dini seçimlərinə təbii ki, bu və digər formada müdaxilə eləməyi nəzərdə tutur. Yəni, insanların dini seçimi həmişə hansısa bir formada məhz bu meyarlardan asılı olaraq qalır. Dərsimiz bu qədər. Suallarınız olan varsa buyurun. Məli, mən biraz dərsə gec qoşuldum. Dərs olduğu yadımdan çıxmışdı da. Təzə qoşulmuşam. Yəni, təzə qoşulmuşam deyəndə 18-10-10-da qoşulmuşdum. Yadımdan çıxmışdı deyə. Kimsiz siz, Şəhanə? Bəli. Başqa qoşan olmuşdum mu? Yaxşı. Suallarınız var mı? Əgər oxuyanda suallarınız yaransa, müraciət edə bilərsiniz. Sağ olun, növbət dərsdə. Məlim, indi biz seminarda bu dərsdən də bizə sual verəsiniz, yoxsa bəli. Əvvəlki 4 mühazirədən? Onu da yazarsınız, mən sizə dəqiq deyəcəm. Bəli, mənim. Sağ olun. Sağ olun, mənim. Sağ olun, mənim.